Qarabağ və Şərqi Zəngəzurda günəşli hava müşahidə olunacaq. Şuşada gündüz 25, Xocalıda 29, Xocavənd və Qubadlıda 33 dərəcə isti gözlənilir. Ağdamda gündüz saatlarında havanın temperaturu 32, Kəlbəcərdə 22, Ağdərədə 33, Xankəndində 30 dərəcə olacaq. Laçın, Füzuli, Zəngilan və Cəbrayılda günəşli hava müşahidə olunacaq. Şimal şərq küləyi əsəcək. Temperatur 29-34 dərəcə arasında dəyişəcək. Naxçıvan, Ordubad, Culfa və Şərurda hava günəşli olacaq. Canıb şərq küləyi əsəcək. Temperaturun 36-38 dərəcə olması gözlənilir. Qərb bölgəsində şimal şərq küləyi əsəcək. Gəncə və Şəmkirdə gündüz 34, Tovuzda 38, Qazaxda isə 37 dərəcə isti müşahidə ediləcək. Şimal-qərb bölgəsində də hava dəyişkən buludlu olacaq. Şimal küləyi əsəcək. Zaqatalada gündüz 33, Balakəndə 37, Qaxda 32 dərəcə isti gözlənilir. Şəki, Qəbələ və Oğuzda dəyişkən buludlu hava müşahidə olunacaq. Cənub şərq küləyi əsəcək. Gündüz saatlarında havanın temperaturu 30-32 dərəcəni göstərəcək. Şamaxıda gündüz 30, Axsuda 34, Qobustanda 33, İsmayılıda 29 dərəcə isti qeydə alınacaq. Kürdəmir, İmişli, Şirvan və Səbirabadda hava günəşli olacaq, canıb şərq küləyi əsəcək. Gündüz temperatur 37-39 dərəcəni göstərəcək. Göranboy, Bərdə və Tərtədə şimal küləyi əsəcək. 36-39 dərəcə isti müşahidə olunacaq. Gün ərzində Mingəçevir, Yevlax, Göyşəy və Ağdaşda hava günəşli olacaq, şərq küləyi əsəcək. Temperatur 37 dərəcəni göstərəcək. Cənub bölgəsində günəşli hava müşahidə ediləcək, şimal şərq küləyi əsəcək. Lənkəranda gündüz 32, Astarada 30, Lerik və Ərdumlıda isə 27 dərəcə isti müşahidə ediləcək. Şimal bölgəsində dəyişkən buludlu hava gözlənilir, şimal küləyi əsəcək. Quba və Qusar və Siyəzəndə gündüz havanın temperaturu 33, Xaçmazıda isə 36 dərəcə isti təşkil edəcək. Sumqayıtda gün ərzində dəyişkən buludlu hava müşahidə olunacaq, cənub küləyi əsəcək. Gündüz 35 dərəcə isti gözlənilir. Paytaxt Bakıda da hava günəşli olacaq, cənub küləyi əsəcək, gündüz saatlarında temperatur 33 dərəcəni göstərəcək. İndi də müxtəlif ölkələrin şəhərlər üzrə hava durumuna nəzər salaq. Təbrizdə gündüz 33, Ərdəbildə 29, Urmiyada 32 dərəcə isti qeydə alınacaq. İrəvanda temperatur 34, Göyçədə 22, Zəngəzurda 26 dərəcəni göstərəcək. New Yorkda gündüz 27, Londonda 18, Pekində 24, Moskvada 25, İstanbulda isə 30 dərəcə isti müşahidə ediləcək. Bugün hava durumundan xəbərdar oldunuz. Çalışın havadan asılı olmayaraq, əhvalınız hər zaman yüksək olsun. Bu üçün ara söz yenidən sənə ötürürəm.